Şair deyir sahibine tabi olmaz, bir sözü dilden çıkar. Qanaqlanar uçar gedər mahaldan elden çıkar. Nə ürəkdə nə könüldə qərar tutmaz dayanmaz, yalanların böyütanların sədası zildən çıxar. Ucalara dağ deyiblər, qarlı qarsız fərqi yox. Ömür ki var bir yuxudur, varlı varsız fərqi yox. Köksüz ağaç tez quruyar, barlı barsız fərqi yox. İnsandan insan törüyər, əsil əsildən çıxar. Aşıq Murad Niyazlının sözləri ləldən gözəl. Sevir haqqı ədaləti buraxmaz əldən gözəl. Kənar gəzgində dolan çirkin əməldən gözəl. Yaxşı ad, yaxşı igid, yaxşı nəsildən çıxar. Bugün sözü nəsil mənasında gözəl bir nəsil, gözəl bir nəsillə qohum olur, gözəl bir nəsilə ad olur. Allah xoşbaxt diləsin, bu qudalıq əbədi olsun inşallah. Və əziz dostlar, məclislərimizin bəzəyi olan maşallah YouTube-ları vuruf keçən partladan bizim Nisbi qardaşımız buradadır, şair Nisbi buradadır. Mən çox xahiş edirəm ki, Nisbi qardaşımız məclisimizə bir gözəllik gətirsin. Çox xoş gəlib bu məclisə. Mən bir alqışlar xahiş edirəm Nisbi qardaşımızın şərəfinə. Ay Nisbi, sənin başına dönüm, yaxın gəl. Maksim, xoş gördük. Siz də buyurun bir yerdə. Buyurun, buyurun. Sizə baxıram belə. Gözüm qaraldı. O qədər çoxsunuz ki, maşallah. Sizi belə bir yerə yığılmışkən istəyirəm sizin topunuza bir güllə qoyan, bir-birinizdən canınızı qutaram. Ağlınız nə kesir? Deyirəm, aynı ispi, siz də hamınız bir yerdəsiniz. Bəlkə biz də ansamblda çoxuq. Bəlkə sizin topunuza bir güllə qoyaq. Heç nə, neylə, sən deyən illərsin. Qoy əvvəlcə bir haşiyə çıxayım. Mən uşaqlığımda, yəni bu savxozun, kalxozun vaxtında kənd ailəsi nə ilə dolanır? Herlə, heyvanla. Bugün bu bəyin atası Məqsədin bir gözəl atası var idi, Allah rəhmət eləsin. Direktor Telman, Əsad oğlu Telman, belə tanıyırdıq. Yəni, bugün burada olmağın da bir səbəbi var, ürəklə çıxış eləməyin də bir səbəbi var. Yəni, bu rəhmətli ha vaxt gələndə görürdü ki, mən namazdayam, heyvan da tənəkdədir. Bir kəlmə dinlənmirdi, demirdi, axır gedib mami dəmmə deyib ki, ona deyilən namazın vaxtını yazsın, bana versin, mən idarədən adam göndərəcəm, geçsin boynun qırağında dursun, o namazı qılsın, heç bir heyvan təməyə düşməsin. Allah o gözəl insana rəhmət eləsin, onun balalarını min bir tutaq eləsin. Bugün burada gəlməyin səbəbi bir İvan da var, bəylərimizin dayısı. Bu İvanla, İvan məndən 1-2-3 yaş böyükdür. Böyük olsa da kanalda, çayda bir yerdə çinmiş. Yəni, körfəliyimiz, dostluğumuz olur. Bu WhatsApp çıxandan mən bu İvana WhatsApp-da vəfalı dost tək-tək olar, insanlarda 1/1-dir. Arzu elə can sağlığı, çox da birdir, az da birdir. Hayvan gəl. Aya, bax, verəm bu İvanın heç tükü də qımıldamıyor. Bunu gəh oxuyuram, gəh seygahla deyirəm, gəh şehrlə deyirəm, İvana təsir eləmir. Sonra yağıma düşdü ki, bu İvan 20 il dursiyyətdədir, çünki bizim dili yağlıdır. Buna mən bunu bir təhərim 5-10 adamı köməklə Rus dilində perevod evlədi. Deyir, verni duruq, vredni buvayıq. Vülidiyə adin ista. Pajelay sibə Здоровье, хранение, мало одной тоже, много одной тоже. Сразу мазан геляды. Гагулик, ты где находишься? Бах, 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 бах. Тезден öpüşmek, görüşmek, уже başa düştü, ha, şehri körəldi. İndi bana deyir, какой нибудь проблем будет, deyir bana. Pazvani, indi de 1-3-4 проблемim var. Перевод ellik deyə bilmirəm ki, hayvan, mənim problemim budur. Bunu bilmirəm, nə tərif bugün buna deyəcəm. Hayvan, Allah o gözəl atana can sağlığı versin. Xanım xatın anana can sağlığı versin. Kərim dayı gözəl insandır, gözləri aydın olsun.
Yaşadığımız bu kısa ömrümüzün Yaşadığımız bu kısa ömrümüzün Ne kadar sırları var biz bilmirik Ürəkdə coşub çağlayan duyğuyu Dilə gətirməyə çox söz bilmirik Sünni şiyanın yersiz qeyvatından Saldılar İslamı öz urvatından Bəzi fırıldaq molla urvatından Dinimizi də doğru düz bilmirik Nisbi, haqqa boynay, haqq uludur Yaratdığı onun aciz quludur Nisbi, haqqa boynay, haqq uludur Yaratdığı onun aciz quludur Dini birdir O da İslam yoludur, ondan qeyri nə yol, nə iz bilmirik. Bəruh, sənim özündən xəbərsiz sənətində Allaha bir xidmətin var. Nədir o xidmətin? Yəni, sən kimin yanına kamera ilə gedəndə özünü yığışdırır. Məni də çəkib internetə qoyursam, baxıram ki, mən nə qədər həyatda saxtakar adamım. Bax, mən o döyəm. Yəni, sən iki dəqiqə bizi çəkməklə bizə adam baxır, biz özümüzü yığışdırırıq. Amma bizi... Gecə, gündüz, daima, hər halımızla, içimizlə, çölümüzlə görən Allahdan avr həyə eləmirik. Allah cümləmizə Allahdan avr həyə eləməyi nasib eləsin. Allah bu toyu mübarək eləsin. Yazıq yoxsulun çırası keçəndə, kəsilər əlacı, qisməti olmaz. Yay qışı gecə, gündüz tər tökər. Beş manat saxlancı təlvəti olmaz. Günü gündən biz, ili gündən bitər. Kimsədən yox, öz talihindən küsər. Əyindən, başdan, gözdən elə düşər. İtin də yanında hörmət olmaz. Adam var hər şeyi hazırdan tapar. Adam var gecəyi gündüzə qatar. Daşıyar, tarıyar, dağıdar, çapar. Hey yığar, yıxşırar devləti olmaz. Nisbi, məzlumah çəkib yaş töksə də Bir qarın aş, bir qarın çox gəzsə də Ayaq, işıqlı dünyada gezə çəksə də Ölsə rahat olər, əziyyəti olmaz Allah bizi məzlumun dostu, zalimin də ağası eləsin Cümləmizə mən bu boya gələnlərin hamısına xoş gəlirsin deyirəm Boylana boylana qalırsan, dinlən sözünü deyə bilirəm, hazırsan, deyil Deyir uzağa getmə, gəl yaxındadır Gəlsənlə axıracan, deyişəyəm olma Niyə getməsən sən öz yolunla Nə işin var aşıqda sənin əm olma Elə bilmə səndən qorxub qaçaram Sazımla üstünə alov saçaram Dediyini tapmacaları bir-bir açaram Odalar alışar cismi qam olma Toylarda barcomun suyun qoymadı Qardaş o qədər içdi ki yangısı soymadı Qarnı doydusa da gözü doymadı Nəfsini azdırır şeytanam olma Millətin ömrünü yasın yiyirsən Bir-bir cəmaatın başın yiyirsən Sonra da yasında aşın yiyirsən Səndə heç yoxdur mu insafam olma Qiyamətindən gəlsən çəhmə tərsinə Mənim sinəmə tab gətirməz hər sinə Sən gəssən də mollalığın dərsinə Oxu öryən şeiriyyatı am olma Sən biraz fırıldaq bücətək aşıqsan Ol mən barcumdan reklamdan zədən bulam Olur, hə, arad olur Yanımdur, eləcə də bölə Hər oğul yetişib kərvanımıza Bizimlə ayaq açıb gəzə bilmir Zikir, namazla ömür keçirməyə tav gətirir çox nəsiz gözə bilmir Barcum gözəl sudur, halal neymətdir Qulaqlar gözündən axar neymətdir Canlıya, cansıza yarar neymətdir Dünya özü də suysuz dura bilmir İşin zorumu molla yazıqdadır Tamah pis tamada, pis aşıqdadır Aynı əməndir İndi də gözümüz qavda qaşıqdadır Gələn bir qısma körə yiyə bilir Qəfik quruş zor alırıq alanda Yediyimiz bir qav halvadır tapanda Aşıq
avr həyə yaxşı şeydir adamdan, ismi də siz də onu görə bilmirsiniz. Deyir, hər hənin bir sənəti var. Demə, hamı usta olur. Qartal uca zirvələrdə, sərçə kolda çosta olur. Namət duymaz yoxdur fayda. Hörmət etsən dünya boyda. Aşqların meyli toyda, molların kiyasda olur. Gileyli bəylər düz yazar. Namət fərdi tərsə yozar. Aynı ispi dostum arasını şeytan bozar. Demə günah dostum. Demə günah dostum. Olur, barışmak da lazımdır. Güvənif peşənə, sənətinə mən demə. Göz itə də deyir, gözlər ihtiyacı. Dil yarasının arsızlıqdır təhkarəsi. Ömür yiyən, sürüdən sözdən ehtiyatı. Olmayıb aça bilən, olmayıb aça bilən biz Quran tələni. Aça bilən olmayıb biz Quran tələni. Görürsən mi? Əlimizdən can qutulur gedəni. Ay nəmətli. Sağlığında bizim xatirimizə dəyəni. Üyətdə çox pis döyürük. Bizdən ehtiyatlı ol. Bizdən ehtiyatlı ol, sağ qurban olun. Allah mübarək eləsin. Aşıq, bugün sizi bir yerdə gördüm. Ürəyim şad oldu. O, orada oturan o çolpalı oğlana böyük hörmətim var. O benim babam, benim babam gözəl. Səsin var, Allah var eləsin, elimizin, obamızın həqiqətən. Yəni, xanımlardan hələ heç nə görmədim, ona görə də tərifləmirəm. Həm də videoya arvasan da baxar lazım, dök. Sən gözəl oğlansan, bir dənə sonra vaxtım olanda benim babam, Allah mübarək eləsin. Ay Van, Allah mübarək eləsin, ay Məqsəd, Allah mübarək eləsin. Nisbi qardaşım, çox sağ olun. Təbii ki, sizin sifarişiniz yerinə yetiriləcək. Ancaq mənim də bir şeir deyim, o da qoy. Tarixlərə yaddaşa köçsün. Deyir mənim balam, mənim balam bu dünya ilə oynama. Sən zavansan dünya qoca dünyadır. Aya düşmən nədir dost evini dost yıxar. Bilən bilir dünya necə dünyadır. Ömrə günə eytibar yox əzəldən, yarpaq olmaz bir də dönüb xəzəldən. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən biçən dünyadır. Kim nə anlar bu zalimin işindən? Çoxlarını keçirdikdir dişindən. Bərbər yapış papağından, başından, başdan papaq alıb qaçan dünyadır. Mənim balam, bu dünya ilə oynama. Sən zavansan, dünya qoca dünyadır. Allah taladan arzu edirəm bizi yaradandan. Qoy gəlimli gedimli bu dünyada, ay Nurlan bəy. Ömrün günün həmişə bax beləcə şadlıqlarda, gözəl günlərdə keçsin inşallah. Dahi Məmməd Araz yazır ki, qalaylanıb açılmadı paxırı. Ay can. Bu dünyanın düzəlməyi getdi ta. Bədəməldən gəlib çıxdı axırı, bu dünyanın düzəlməyi getdi ta. Haqqın oxu daşa dəyib, a qardaş. Haqqımızı yiyən yiyib, a qardaş. Əyən kəslər elə əyib, a qardaş, bu dünyanın düzəlməyi getdi ta. Qurd olana gövdə olub özüsü. Ürəyimdə dərd boy atıb bir biçim. Məmməd Araz buran gətirən diçim. Bu dünyanın düzəlməyi getdi ta. Bu dünyanın düzəlməyi getdi ta. Buyur, aşır, qardaş. Aşıq, mən sağacaq. Aşıq, bu dünyanın dərdini çəkmə. Doğru olan yerdə yalan da olur. Gördüyünü qoyub uzağa getmə. Sərvət olan yerdə talan da olur. İnsan mənəm deyir iş olanda saz. Bülbüllər oxuyur açılanda yaz. Ofçu qardaş, ehtiyatlı ol biraz. Ceyran olan yerdə ilan da olur. Qəmkeş ariflərə getmə sorağa. Neçə dəfə haq düşübdü ayağa. Qəlbə hakim yoxdur könülə ağa. Əhdi ilqarını danan da olur. Əhdi ilqarını danan da olur. Eşq olsun, əhdinə peymanda sadiq olan insanlara. Eşq olsun. Qardaşlarım. Bismi, çok sağ ol, Allah razı olsun. Çok sağ ol. Ah adam benim babam. Yaşa. Derdi dağlar dalmış. Çaresiz boynu bükük.
O adam benim babam. Derdi dağlar dağmış, çaresiz, boynu bükük cibinde yok parası, bağıradır cigarası, yüreğimin parası. 8 çocuk büyütmüş, bir işçi maaşıyla. O adam benim babam. Havlama benim babam, dert etme açar babam. Kara gün geçer babam. Bir kapıyı kapayam, gelip açar babam. Allah büyüktür babam. Ağlama benim babam, dert etme açar babam. Kara gün geçer babam. Bir kapıyı kapayam, gelip açar babam. Allah büyüktür. Çaresiz boynu bükük hey. O adam benim babam. Derdi dağlardan büş. Çaresiz boynu bükük hey. Bir gün nedir görmemiş, rahat nedir bilmemiş. Gözyaşını silmemiş. Bir lokma ekmek için kimselere eğilmemiş. O adam benim babam. Ağlama benim babam, dert etme açar babam. Kara gün geçer babam. Bir kapıyı kapayam, gelip açar babam. Allah büyüktür babam hey. Ağlama yaşlan babam, dert etme açar babam. Şu kara gün geçer babam. Bir kapıyı kapayam, gelip açar babam. Allah büyüktür babam hey. O adam benim babam. Mangal gibi yüreği, yufka gibi kalbi var. Kendisi koskoca çınara benzer. Bir gün nedir görmemiş, rahat nedir bilmemiş. Bir lokma ekmek için kimselere eğilmemiş. Kimselere geçer babam, kara gün geçer babam. Bir kapıyı kapayam, gelip açar babam. Allah büyüktür babam. Ağlama yaslan babam, dert etme açar.
geçer babam. Bir kapıyı kapayan yel başar babam. Allah büyüktür, Allah büyüktür.